Təşəkkür edirik, sabahınız xeyir olsun, bayramınız mübarək. Bir də hörmətli tamaşaçılar, nəzər diqqətinizə çatdıraq ki, hazırda studiyamızın qonaqları Gəncə Musiqi Texnikumunun qədim musiqi alətləri ansamblıdır və ansamblın bədii rəhbəri Elman müəllim İsrafil oğludur və hazırda biz Elman müəllimi yola salacaq Yaşar müəllimin yanına. Bu da təsadüfü deyil, çünki hər həftənin cümə axşamı olduğu kimi bu səhərdə unudulmaz rubrikası efirdədir. Artıq çox sevdiyimiz Respublikan xalq artisti Yaşar müəllim studiyamızdadır. Xoş gördük, sabahınız xeyir olsun bir də. Yaşar müəllim, söz sizdən. Çox sağ ol. Böyük maraqlı izləyəcək, dinləyəcək. Çox sağ ol, sağ ol. Artıq biz salamlaşmışıq, mən bunları qarşılamışam. Səhər tezdən yarım samavar çay içiblər, yarısı da durur hələ. Jalə şirələrindən də dadıblar, amma söhbət eləməyiblər. Sənə elə gəlmir ki, qatıblar jalə şirəsi ilə çayı bir-birinə qatıblar. Yox, hələ ki, yox. Yol gəliblər, yəqin sızıyıblar. Çox sağ ol, sağ ol. Allah razı olsun, buyurun. Çox sağ ol, mən xoş gəlmişsən. Sağ ol, Yaşar. Əvvələ icazə versəydim bayram münasibəti ilə xalqımızı təbrik edərdik. Yəni, demək olar ki, artıq iki gündür bu, bir həftə olacaq ki, Spies Tele şirkətində belə deyək ki, Noğruz həftəsi. Yəni, bu son həftədə bayram bayrama qarışıb, hamının üzü gülür, hamının üzündə, çöhrəsində bir təbəssüm var, hava özü də yavaş-yavaş öz sözünü deyir. Sərəlda sən bizdən yaxşı hiss eləyərsən bunu, çünki maşallah Gəncə havası başqa havadır. Bu Gəncə adı gələndə bir lap axır vaxtlar mənim burdum özü göynəyir. Sizin çoxdan da getmirəm. Allahın köməyinə bu yaxınlarda gələcəyəm və sizin gəlişiniz doğrudan da belə bir gündə hamıya xoş oldu. Nəinki gəncəlilərə, bütün o musiqi sevərlərə də bahar nəfəsini, bahar təravətini duyan insanlara da. Sağ olun. Sən bizim verilişin adını yəqin ki bilirsən, unudulmazlar. Əvvələ sən özündən başlayaq ki, sən gör neçə illərdir sənətdəsən. Yəni, mən həmişə deyirəm ki, heç kəs unudulmur. Heç kəs hafizədən çıxır, yaddaşdan çıxır, yavaş-yavaş unudulmağa doğru gedir. Və məqsədimizə sizi bu gün çağırmaqda mən görürəm səni çıxmaq şərti ilə yaşlı olmağı boynuva al. Neçə illərsən, sən bu sənətdəsən. Səni çıxmaq şərti ilə mən baxdım, bir dəfə də sizin çıxışa baxmışam. Cavanlardır çoxsu ansamblda. Bu nə deməkdir? Yəni, bugünkü cavanlar yenə unudulmaz sözün üstünə gəlirik. Bugünkü cavanlar o unudulan alətlərdə gözəl mahnılar ifa edilir. Yenə söhbətimiz gəlir unudulmazlara. Çünki bu alətlərdə indiki zamanda ifa eləmək, indiki zamanda yaradıcılığını xalqa göstərmək, bu özü də bir, necə deyilir, yaxşı cəhətdir, yaxşı tərəfdir, yüksək də qiymətləndirilir. Yəni, bu demək olmaz ki, ilk dəfədir Respublikada. Yəni, mənim nəzərimdə ilk dəfə olub bu qədim alətlərdə İS ansambri, sonra bizim hörmətli məcrum müəllimimiz Kərimov bəri, mən elə televizyonda, televiziyada izləyirəm onu, o təşkil edib və doğrudan da xalq tərəfindən, şəxsən mən xalqın bir nümayəndəsi, mənə ayrı cür bunun ləzzəti var, ayrı cür qulaqlarımda səsi var və ola bilsin ki, Resulqamızın başqa şəhərlərində də belə ansambrlar var. Söhbət bugün Gəncədə yaranan bu ansambldan gedir. Yəni, genə deyirəm, sən çox böyük təcrübən var bu işdə. Sən ali təhsilli musiqisən, gör neçə illərdir. Və mən çox sevinirəm ki, Spies Tele şirkəti sənə kimi sənətçini yada salıb. Qoy təkcə Gəncə tanımasın səni. Bakıda təhsil aldığın dostların tanımasın səni. Qoy təkcə durub oturduğun dostlar yox. Tüm Respublika tanısın ki, belə bir sənətçi olub, belə bir insan olub, belə bir kollektiv yaradıb. İlk öncə mən istəyərdim özün haqqında bir az məlumat verəsən, öz sənətin haqqında. Neçə illərdir sən bu sənətdəsən? Mən sənə konservatoriya vaxtı görmüşəm ki, deyil mi? Dəyişmirsən, bir az evi yoxdur, işinin başlı işçilər. Bəli. Deməli, 75-79 musiqi texnikumda təhsil almışam. Bakıda. Gəncədə. 79-84-cü illərdə konservatoriyada təhsil almışam, Şəfqə xanım sinifində.
rəhmətli Süleyman Ələsgərov dirijorluq müəllimi. Allah rəhmət etsin o kişiyə. Dirijorluq fakültəsini, xor dirijoru da o. Xalq sənətləri dirijoru, bir də kamança fakültəsi. Kamança fakültəsi. Özün də neçə illərdir kamança ifa edirsən? Bəli, 84-cü ildə musiqi texnikumunda müəllim. 84-cü ildə? Bəli. Nələr çəkib başın sənin, bilinmir yaşın sənin. Bəli. 84-cü ildən bu yana. O da biz çox xeyirxax görmüşük. O vaxtdan biz bu ansamblin, ola bilərdi ki, məsəl üçün, bir musiqisi kimi sən başqa bir ansambl yaradırdın. Təbii ki, buna sənin savadın da, Allah Süleyman dayı rəhmət eləsin o kişi. Nəni qədər rəhmət eləsin ki, onun tələbələri, maşallah, həmişə yaradıcı işi ilə. Yəni, mən onun boş qalan tələbəsini görməmişəm. Bəli. Biri mənim dostum Ağverdi Paşayev. Bəli. Mənim də 40 illi dostu. Neçə illərdir filan çalışır, nəhayət ki, o buydu vəzifədə oturub, Allah onu da can sağlayırsın. Yəni, Süleyman müəllimin tələbələri boş qarmır, o kişinin zəhmətini itirmir. Gedib başqa sahədə çalışmır, halbuki ona imkan var. Və necə oldu ki, birdən-birə belə bir folklor ansambl yaratmağı səni vadar elədi mənə, nə vadar elədi? Öyle bir ansambl yaradardı onun, iki dənə tar, bir dənə kanon, bir dənə kamança. Və bunu itmamə yetərdik. Yaşar müəllim, bu alətlərin ilk öncə səs tembiri mənə valeh eləyir. O alətlərin. Çox gözəl səs imkanları var. Gəncəmiz də günü-gündən gözəlləşir, abadlaşır, bəli, bəli, yerləşir. Bəli.